Saxla. Ha, saxla. Ay, sağ. Xeyr ola, ay xəlil. Xeyr ola inşallah. Də Allah. Ata oğlar fermadan deyil. Yox, oğurluqdur. Oğurluq deyil, onda süt. Tez elə, tez, tez. Saxla! Ələ bas, saxla tırtırıbı. Döşün axı, xeyr ola. Şeşkırağa saxla tırtır, deyirəm sənə. Saxla, saxla deyirəm sənə. Ne saxlayım, ey? Sən də məsələn, sənin başqa bir olasın, saxla deyirəm. Əşi saxlamıram, mən sözü deyirəm. Saxla deyirəm sənə. Saxlamıram. Saxla deyirəm sənə. Saxlayamıyorum da. Hüccət eləmə adam böyün sözündən çıxmaz, saxla. Güvə bilmirsən, xoda düşmür sonra. Əmr edirəm, vətəndaş Ələbbas saxla. Vətəndaş Ələbbassız itaətsizlik göstərirsin. Əşi saxlasam itələyəcəksən. Ana həmişə kimi itələyir? Xoda düşmür də. Saxlamırsan ki. Yox.